Levengi ümumiyyətlə nə deməkdir? Levengi içi doldurulmuş qarın deməkdir. Türk dilindən gəlmə sözü deyirlər və qarını qulu, aç göz, çox yiyən adamlar da haradasa levəng sözüylə tərif edilmişlər. Hətta yekə ləyənlər fikirlər. Ləyən, ləvəng, eyni köklü sözlər. Pəncərədən daş gəlir, xumar gözdən yaş gəlir, süfrəmizə aş gəlir, plov gəlir. Sən bilirsən ki, ləvəngini əsasən aşla verirlər süfrəyə, servis edirlər.